ابن مرجانه دیدی اتی سیزا بیدادی آرام اخیام سوزی به گول مرحوم منزوی تامسن آسان قصر خزرایه ازیلن گتریب سجادی گتیردی قصره معذرت استدی حضرتن او بیشر محیا الله الله برا باقی öldürüp گتیریب قویدی حضور شه بیر کیسه تلا Qulaq as, bu kişisə qızıl qoydu İmam Səccadın qabağına, bura bax. Dedi bu sikkələri qanlaruza eylə bəha. 72 nəfər, qulaq as, burada bir cümləsi var İmam Səccadın. Ölənəcən kefil yaşayan, buna həqqi var. 72 nəfər şəhid olubsuz Kərbəlada, 720 nəfərin xunbəhasından artıqdır bu təlalər. Bu xumbəhoz, be qol emruzi diyələriz. Ondan sonra nə mənə istəyirsən? Bəh, ruhu və balam qurban, Ənvər, bura bax. İmam Səccada kisəyə təlayə bu cür baxdı, Yazidə baxdı, kef eləyəcəksən. Dedi ki, Yazid, nə fikir eləyirsən? Gər yerin daşları, toprağı olan məğzi tələ, Sən bir kisədən danışıysan, Koreyi xakinin tamam daşı torpağı qızıl ola. Gər yerin daşları toprağı ola, məğzi tələ. Əkbərin bir telinə fikr eləmə qiymət ola. Xumbəhasından özü həşridə Allah alacaq. Qiyməti çoxdur. Axan qanları Allah alacaq. Amma üç dənə təmənna varım səndən Yazid. Biri budur, babamın başını mənə verərsən. İkinci qarət əsasın dubarə qəyçərəsən. Mədiniyə gedəndə gələnimizdə soğa çaparaq. Mülmənin suğra yolumuzu gözləyək. Üçüncüsü bu din. Gər məni məktul etsən, əgə məni öldürsən, bir əmin şəxsə əmmələrimi tapşırarsan, aparanla Mədiniyə. Əvvəlin xahişi rədd etdi, Rəisə tüləqam Dedi Hüseynin yaralı başını verə bilmərəm Neçə gün bundan qabaq Yolladım xərabiyə Balaca bacım dünyadan getdi Da bir də verəmmərəm Amma səni də öldürmərəm Qarət əsasində gətirin Bir buxcadan İmam gəldi xərabiyə, səndə gə xərabiyə, buxcanı qoydular yerə. Elə rozan bu diya, əgər ağlayıbsan, bura cən iltiması dua. Ağlayanmıyıbsan, gözü və yalvar, bir xət roz oxuyan şabət verən. Buxcanı qoydular yerə, Zeynəb buxcanın dükünün aşırı. Bir döndü Leyla'ya Leyla Gəl Əkbərin əmaməsına Birdən gördü bir qanlı qundaq gəldi əlinə Üzün dolandırdı rubab Ay rubabin yun Gəli əskərübün qanlı qundaqın alaya Gördülər ruba belə yana yana Bu süzündür ha Həqli sən gəlməyəsən Çün səni xoş sağlamadır Əlbü
شفتنا علينا سريع شقاسم بالنشانة سنان بر مجر خارج اندي زينب بر بختي ويام بيانا عروسم بولا فاطمة بولا جاكوب بولا بسلاي دجار بولا تمام قارة تساسم زينب پخشلد بردن جردلر ايوان بر جت قشوارا قلد يرد واي والا يا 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 واي والا يا واي والا Gördüler Zeynep O kuşvareler Aldı eline Geldi kuşeyi Harabede koydu Rügeyenin kabrinin üstüne Ay penzo Mesafer amad olanlar Ay hanım Rügeyye Yasaklayanlar Bir